Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve sallallahu ala nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecma'in. Amma ba'd. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Kardeşlerden bazıları soruşurlar ki, günümüzde olan, yani ilme karşı olan himmenin artması veyahut ilme karşı olan, ilme ehline karşı olan edepler hakkında ve bu himme artarsa ilme karşı, ilme ehline karşı olan nezür deyirler, edepsizlik aradan gider mi? Kalkar mı? Cevap olarak birinci onu deyim ki, ilm öğrenmekdə himmeli olmaq Allah'tan bir lütfdür insanlar için. Allah Subhanahu ve Teala kullarından bazılarını seçmiştir ve onların kalplerine yüksek himme yerleştirmiştir ki hemen o kullar da bu himmenin neticesinde Allah'ın izniyle esirler boyudur ki bu mübarek elmi bizlere getirip çatdırmıştır. Misal vermek olar buna sahabelere ve hemsinin sahabelerden ve hemsinin tabiinlerden ve hemsinin alimlerden bildiğiniz gibi Cabir bin Abdullah radıyallahu anhu bir günleri eşidir ki Şam'da bir hadis var. Hemen o hadisi Cabir bin Abdullah radıyallahu anhu Peygamber sallallahu aleyhi ve sellem'den eşitmeyip Cabir bin Abdullah radıyallahu anhu bir deve alır. Bizim pulla hesaplasak büyük bir varlı bir bahalı bir maşın alır. Peki bir Mercedes alır. Gelir Şam'a bir aylık müddet. Medine'den gelir Şam'a. Şam'a gelir. Satır hemen o sahabenin evine radıyallahu anhu. Deyir ki eşittim ki Peygamberden sallallahu aleyhi ve sellem'den sen bir hadisi eşitmişsin. Hemen o hadisi ben eşitmemişim. Onu bana danış. Fikir verin burada Cabir radıyallahu anhu'nun yüksek himmesine. Bir aylık yol. Subhanallah. Bir aylık yol. Gelir Medine'den Şam'a. Nedir? Peygamberin sallallahu aleyhi ve sellemin o hadisini eşitsin. Bu sahabelerden olan birinin himmesi. Bütün sahabeler bu cürneydi. İlim için geniş himmeli insanlarıydı radiyallahu anh. Ve hemsinin tabiinler ve hemsinin onlara tabi olanlar. Misal olarak İmam Buhari'nin himmesinden misallar vermek olar. İmam Müslim'in onlar ne cürne yüksek himme ile ilm öğrenirdiler. İkinci mesele odur ki ilm ehline karşı olan edep. Aslında bütün Müslümanlar ilm ehline karşı terbiyeli olmalıdır, edepli olmalıdır. Onlarla hemşe danışmışız bu vaxta derslerde. Danışarken onların yerlerini bilmelidir. Bu o demek değil ki onlar farklıdır veyahut başka insanlardır. Başka cür onların ne cür deyirlər xüsusiyyətlər var. Sadəcə olaraq onların sinələrində olan elmə görə. Onlar Allah'ın dinini taşıdıqlarına görə. Onların qara qaşına, qara gözünə görə deyil. Qəlblərində olan Allah'ın dinini taşıdıqlarına görə biz insanlar, biz müsəlmanlar onlara hörmət etməliyik. Onlarla ədəbli olmalıyıq. Ki Allah subhanahu wa ta'ala bizə rəhm etsin. Buna da dəlillər var. İstərsə Quran-ı Kerim'de, istərsə də Peygamberimizin sallallahu aleyhi ve sellemin sünnəsində. Belə olduğu halda, yəni biz biləndən sonraki elmdə himməli olmaq, elmi gözəl şəkildə öyrənmək və elm əhlinə qarşı olan ədəbimiz onların əziyyətlərini gözümüzün qabağına gətirəndə nədir? Artıq biz bilirik ki, onlara hörmət etmək lazımdır. Əksər insanlar hansılar ki, onlar elm əhli ilə ədəbli deyirlər, onlar bilmirlər ki, elm əhli nə cürünə gəlib alim olublar və yaxud hər hansısa bir tələbə gəlib elm tələbəsi olub. Vallahi bilsələr ki, nə əziyyətlərdən keçiblər, həyatlarından keçiblər, bəziləri ailələrindən keçiblər, bəziləri evladlarından, subhanallah. Nə çətinliklərlə, nə əziyyətlərlə gəlib o məqama çatıblar. Bunu bilsələr, bu insanlar heç vaxt bu söhbətləri etməzlər.
Allah o insanlara hidayet versin. Sonra barakallahu fikum, umumi olarak bir tövsiyedir ki ilm ehliyle, yani başka Müslümanlardan farklı olarak hususi davranmak, onlara karşı hususi hürmet etmek. Biraz önce dediğim gibi bu onların kara kaşlarına, kara gözlerine göre değil, onların sinelerinde olan ilme göre. Onların sinelerinde olan ilme göre. Bu cürne olanda biz de öz yerlerimizi bilirik. Bu cürne olanda biz de öz yerlerimizi bilirik. İmam Şafii rahimahullah buyurur ki Allah o kula rahmetsin ki o öz yerini bilir. Öz yerini bilir ki onun yeri ne cürnedir, hansı mövkidedir. Bizlerden her hansı birimiz Allah'ın kitabından, yani bir sayfaya Kur'an okuyarken 10 tane 15 tane sehf ediriksa veyahut bir tane meseleni düzgün şekilde anlamırıksa, başa düşmürüksə, ne cür olabilir ki subhanallah bizlerden her hansı birimiz durup ilim ehli hakkında, alimler hakkında, ilim talebeleri hakkında danışmak. Hakikaten bu bir müsibettir subhanallah. Allah subhanahu teala hidayet versin, Allah subhanahu teala ıslah etsin o insanları. Tövsiyem odur ki hem özüme hem de bütün kardeşlere ilim ehliyle güzel raftar etmek, güzel danışma, onlara hürmet etmek, onların kadirini bilmek, onları değerlendirmek, başka Müslümanların da yanında, başka insanların da yanında ki filan kesti, filan ilim talebesidir. Ne yaxşı olar ki onlara müellim kimi veya bizim ülkede hansı mərufdursa o adlarla çağırmak. Baxın bizlerden her hansı birimiz məktəbdə oxuyanda müəllimlərimizi adlarıyla çağırmırdıq, düzdür. Deyirdik ki, filan kəs müəllim, istərsə riyazət müəllimi, istərsə fizika, kimya müəllimləri. Onlar bizə dünyadan olan bir şeyləri öyrədirdilər. Subhanallah, baxın ki, bu insanlar bizə Allahın dinini öyrədir. Bu insanlar bizə tövhid öyrədir, bu insanlar bizə sünnət öyrədir. Yaxşı olmazmı ki, onlara da filan kəs müəllim deyək? Bu cürə daha yaxşı səslənir və bu cürə daha layiqlidir və onlar daha layiqlidir ki, bu cürə səslənsinlər. Allah daha doğrusunu bilir. Allah subhanələdən istəyirəm ki, Allah eşitdiklərimizi bizim üçün faydalı etsin və Allah subhanələ bizləri sözlərimizdə və əməllərimizdə ixlaslı olan qullarından etsin. Subhanəkallahu və bihamdik. Əşhədu an la ilahə illə əntə. Əstəğfiruka və tub ilik.